Bugün bir bax kanalında özünü istərək xərçəngə qalib gələn Alman həkimdən danışacağıq. Əminəm ki, bu video çox insana ümid işığı olacaq. Sizdən xahişimiz maksimum şəkildə videonu yaxınlarınızla paylaşın. Alman həkim Robert Carter tibb fakültəsini bitirən il 1976-cı ildə xərçəng olduğunu öyrənir. Ona müəllimləri 4-cü səviyyə prostat vəzi xərçəngi diaqnozu qoyurlar və Robertın cəmi 3 ay ömrünün qaldığını deyirlər. Amma o buna inanmadı. Çünki Robert kimyaterapiya və radioterapiyanı ümid yolu saymırdı. Bir həkim kimi yüksələn temperaturun immunitetin güclənməsinə təsir edəcək amil olduğunu bilirdi. Xəstələnincə qızdırmamızın qalxmasının səbəbi də elə budur. Bunu düşünən Robert qərar verir. Şuurlu şəkildə bədən temperaturunu yüksəldir. İmmuniteti hərəkətə keçirməsi ilə məşhur olan üksikotu şirəsini iynə yolu ilə damarlarına daxil edərək yeni bir müalicəyə başlayır. Ümidsizliyə yenilməyən, daim pozitiv düşünən həkim bir ildən az bir müddətdə xərçəngə qalib gəlir. Bundan sonra Robert bütün həyatını xərçəng xəstələrini bu üsulla müalicə etməyə həsr edir. 30 ilə yaxındır ki, qurucusu olduğu Köln Tibb Mərkəzində hipertermiya ilə xəstələrə ikinci bir yaşam şansı verməkdədir. Bu müalicə üsulunun məntiqi nədir? Sualının cavabına gəlin birgə baxaq. Bilir ki, qızdırma qalxan zaman immunitetin bütün ordusu silahlanır və irəli atılır. Xəfif bir qızdırma belə bu ordunun sayını 2 dəfə artırır. Amma biz əksini edirik. Qalxan zaman qızdırmamızı salmağa çalışırıq. Xərçəng xəstələrinin əksəriyyətində heç vaxt qızdırma olmur. Əksinə onlar əl və ayaqlarının daim buz kəsdiyini və üşüdüklərini deyirlər. Bu insanların daxili temperaturları normal insanlarla müqayisədə 0,5 dərəcə aşağı olur. Mövsümi xəstəliklər və ya soyuq dəymə zamanı qısa boğaz ağrıları, quru öskürəklər olsa da heç vaxt qızdırmaları qalxmır. Antibiotiklər isə daim əllərinin altında olur. Bu dərmanlar bədən temperaturunun yüksəlməsi prosesinə mane olur. Bu da təbii ki, bədənin immun sistemini aşağı salır. 38,8 dərəcə qızdırmanın sirri. Orqanizmdə temperatur 38,5 dərəcə olarsa, immun sistemi həyəcan siqnalı çalır. Belə vəziyyətdə orqanizmdəki immun ordusu 6 saatda 2 dəfə çoxalır. Robert Carter xərçəng xəstələrində immun sistemini fövqəladə vəziyyətə gətirmək üçün hipertermiya tətbiq edir. Bədəni 39 dərəcədə, bəzi hallarda isə 40 dərəcəyə dək isidir. Xərçəngli nahiyə tətbiq edilən lokal isitmə isə 42 dərəcə olur. Bu halda xərçəngli hüceyrələr ölsə də, ətrafdakı sağlam hüceyrələr xəsarət almır. Lokal isitmə infraqırmızı şüalar vasitəsilə həyata keçirilir. İndiyə dək aparılan bir çox elmi araşdırmalarda xərçəng hüceyrələrinin 38,8 dərəcə temperaturda öldüyünü, ölməyə başladıqlarına, 42 dərəcə temperaturda isə xərçəng hüceyrələrinin demək olar ki, hamısının ölməsi məlum olub. Robert Carter özünü müalicə edən zaman həftədə 2 dəfə 42 dərəcəyə dək qızdırılmış su ilə dolu vannaya girirmiş. Robertın ikinci preparatı üskükotu ekstratı idi. Hazırda bir çox Avropa ölkələrində xərçəng xəstələri bu ekstratdan istifadə edir. Üskükotu şirəsinin əks təsiri yoxdur. Xərçəng hüceyrəsinin özünü gizlətmək qabiliyyəti var. Bütün bədəndə yüksələn temperatur və lokal isitmə onun gizlənməsinə mane olur. İsti süd turşusunu o qədər çoxaldır ki, xərçəng hüceyrəsi onun içində boğulur. Qaçıb qurtulmaq istəyən xərçəng hüceyrələri isə immunitetin ordusu tərəfindən yaxalanır və öldürülür.